Oktyabrın 1-dən şəhər və rayonlar arası avtomobil nəqliyyatında yaşı 18-dən yuxarı olan hər kəsdən COVID pasportu tələb olunur. Lakin bu minik avtomobili və taksilərlə səyahət edənlərə aid deyil. Bu zaman yalnız sürücülərdən COVID pasportu tələb olunacaq. Nazirlər Kabinetinin 26 iyul tarixində 229 sayılı qərarı var. Həmin qərara əsasən qərarın əlavəsində bildirilir ki, avtomobil nəqliyyatı ilə yük, sərnişin daşıyan, eyni zamanda taksi xidməti göstərən sürücülər də COVID-19 pasportu tələb olunan və immunitet sertifikatı tələb olunan xidmət və iş sahələrinin əməkdaşları hesab olunurlar. Ona görə də oktyabrın 1-dən aidiyyatı qurumlar tərəfindən həm daha aydın bir şəkildə desəm avtobus sürücüləri, həm taksi xidməti göstərən sürücülər, həm yük daşımalarında iştirak edən sürücülərin COVID-19 pasportu və immunitet sertifikatı yoxlanılacaq müvafiq postlarda. Təbii ki, reysə çıxmağınız qadağan oluna bilər, əgər belə bir pasportunuz yoxdursa. O yüzden Nazirlər Kabinetinin qərarının icrasını təmin etmək məqsədi ilə biz Dövlət Avtomobil Nəqliyyatı xidməti olaraq bütün daşıyıcı şirkətlərə artıq xəbərdarlıq göndərmişik. Sürücülər Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin əməkdaşları olmadığından, daşıyıcı şirkətlərin əməkdaşları olduğundan biz xəbərdarlığı daşıyıcı şirkətlərə göndərmişik ki, sabah belə bir problem yaşanmasın. Təbii ki, COVID-19 pasportunun olması hər birimizin səhhəti üçün çox vacibdir. Bu, sıradan bir pasport deyil, bu sadəcə yoxlama predmeti deyil. Bu, həm də bizim COVID-ə qarşı mübarizədə orqanizmimizin tam hazır olması üçün vaksinasiyadan keçməyimizə görə şərtdir. Budur ki, özümüzü düşünək, yaxınlarımızı düşünək və tezliklə bu bəladan xilas olmaq üçün pasportlarımızı əldə edək, vaksin olunaq. Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu arasında müntəzəm sərnişin daşıma hissəsində olmaqla, dəmir yolu ilə sərnişin daşımaları həyata keçirilərkən də vətəndaşlardan COVID pasportu tələb olunacaq. Əlbəttə ki, təmir işləri bitdikdən sonra. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, qatarların hərəkət sürətinin artırılmasına imkan verəcək təmir işləri tamamlandıqdan sonra ölkə daxili sərnişin qatarlarının hərəkəti bərpa ediləcək.